Mütəxəssislər fermerləri xəbərdar edirlər. Qış fəslinin mülayim keçməsi taxıl və yoncu əkinlərində yuva salan sıçana bənzər gəmiricilərin aktivləşməsinə səbəb olur. Soyuq havalarda torpağın altında bitkilərin toxumlarını yiyən bu gəmiricilər isti havalarda yuvalarından çıxaraq bitkinin yaşıl kütləsini məhv etməyə başlayırlar. Bitki və mühafizə texniki bitkilər elmi tədqiqat institutunun apardığı müşahidələrə görə sıçana bənzər gəmiricilərin iki növü adi və ictimai çöl sıçanları geniş yayılıb. Bu gəmiricilərin sayı hazırda iqtisadi ziyanlı həddi keçməklə əsasən taxıl əkinlərini məhv eləyir. Aparılan müşahidələr nəticəsində Respublikanın Mil Qarabağ və Gəncə Qazax bölgəsinin taxılçılıqla məşğul olan fermer təsərrüfatlarında sıçana bənzər gəmiricilərin miqrasiyasının artması dəqiqləşdirilmişdir. Müəyyən edilmişdir ki, həmin sahələrdə xüsusilə ictimai çöl sıçanlarının miqdarı daha çoxdur və iqtisadi ziyanlı həddi keçmişdir. Ona görə də həmin gəmiricilərə qarşı Respublikada olan Brodifak preparatından, rodensidindən istifadə etməklə 1 kiloqram dənə 25-30 qram olmaqla mübarizə tədbirləri həyata keçirilmişdir.